Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanın dekabrın 7-sində gözlənilən hava şəraiti açıqlandı. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və ətraf şoran yarımadasında hava dəyişkən buludlu olacaq, ara-beyd bulacaq, əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında zəyif duman olacaq. Axşam bəzi yerlərdə kiskinli olacaq ehtimalı var. Mülayim cənub-qərb küləyi esəcək. Avanın temperaturu gecə 6-9 dərəcə isti, gündüz 11-14 dərəcə isti. Bakıda gecə 7-9 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civa sütunundan 770 mm civa sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq. Gecə və səhər saatlarında dumanlı olacaq, mülayim şəkillə əsəcək. Abanın temperaturu gecə 1, 11, 1.6 dərəcəcədir, gündüz 11-16 dərəcəcədir. Dağlarda gecə 0.5 dərəcə aşağıda, gündüz 6-11 dərəcə istiləcək.